Salamlayıram kanalıma, hoş geldiniz. Bugün sizinle lobya turşusunun hazırlanması qaydasını çekip bölüşeceğim. Evvelce lobya götürürük, temizledikten sonra yuyuruk, aş üzerində süzürük ki suyu çekilsin. Sonra isə bizə lazım olacaq sarımsaq, 3 baş sarımsağı təmizləyirik. 1 dəstə cəfəri, zövqə görə acı biber və 2-3 qırmızı biberdən, tuzdan və quru nanədən istifadə edəcəyik. Kilo yarım lobyanı əvvəlcədən qazanda su qaynatmışam. Orada bir qədər pörtlədəcəyik. Qazanda suyu qaynatmışıq, lobyaları tökürük. Hardasa bir 5-10 dəqiqə pörtlədəcəyik. Çox yumşaltmayacaq. Lobyalarımız baxın bu şəkildə artıq yumşaldı. İndi isə aş üzərindən süzürük. Aş üzərində süzdükdən sonra soyumağa buraxırıq. İndi isə tərəvəzləri xırda-xırda doğrayacaq. Taz götürürük, doğradığımız tərəvəzləri taza əlavə Tərəvəzlərin üzərinə 1 xörək qaşığı tuz əlavə edirik və 1 xörək qaşığı quru nanə və qarışdırırıq. Və pörtlətdiyimiz lobyaları içliyin içərisinə əlavə edirik, yenidən qarışdıracaq. Əvvəlcədən istiliyi qarışdıranda 1 xörək qaşığı duz əlavə eləmişdim. İndi isə hər kilo bankamıza 1 çay qaşığı duz əlavə eləyirik. 1 çay qaşığı dolu şəkər tozu əlavə eləyirik. Və üzərinə çıxana kimi üzüm sirkəsi əlavə eləyirik. Bankaları yığdıqdan sonra 1-2 həftədən sonra artıq afiyətlə yiyə bilərsiniz. Siz də hazırlayın, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.